Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbər izləyirsiniz. Studiyada Samirə Mustafayevadır. Prezident İlham Əliyev yanvarın 18-də Sierra Leone Respublikasının ölkəmizdə yeni təyin olmuş fövqəladə və səlahiyyətli səfiri Aliya Badara Kamaranın etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Dövlətimizin başçısı səfirlə söhbət etdi. Səfir ilk növbədə Sierra Leone prezidentinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Sierra Leone'un dövlət başçısına çatdırmağı xahiş etdi. Görüşdə ikitərəfli əməkdaşlığın inkişaf perspektivləri, qoşulmama hərəkatı və digər beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıqla bağlı fikir mübadiləsi aparıldı. Azərbaycanın yaxın günlərdə qoşulmama hərəkatına sədrliyinin başa çatacağını deyən dövlətimizin başçısı, hərəkat çərçivəsində Sierra Leone'ya üzv ölkə olaraq göstərdiyi dəstəyə görə təşəkkürünü bildirdi. Prezident İlham Əliyev ölkəmizin hərəkata sədrliyinin başa çatmasından sonraki dövrdə də bu təşkilat çərçivəsində Azərbaycanla Sierra Leone'un əməkdaşlıq edəcəyinə ümidvar olduğunu dedi. Ölkəsinin Azərbaycanla əlaqələrinin inkişafında çox maraqlı olduğunu deyən səfir, Sierra Leone'un Ebola'dan əziyyət çəkən zaman Azərbaycanın göstərdiyi dəstəyin yüksək qiymətləndirildiyini bildirdi. O, həmçinin Azərbaycanın qoşulma hərəkatına uğurlu sədrliyi münasibəti ilə təbriklərini çatdırdı. Səfir Azərbaycan və Sierra Leone'un beynəlxalq təşkilatlarda bir-birinə verdiyi dəstəyi yüksək dəyərləndirdi. Aliya Badara Kamara Azərbaycan rəsmiləri ilə görüşlər keçirməyi planlaşdırdığını bildirdi. Əlaqələrin genişləndirilməsi məqsədi ilə yeni istiqamətlərin və yolların müəyyənləşdirilməsi üçün səylərini əsirgəməyəcəyini vurğuladı. Azərbaycan prezidenti ölkələrimiz və xalqlarımız arasında təmasların artırılmasının vacibliyinə toxundu. Dövlətimizin başçısı qeyd etdi ki, Azərbaycan qoşulma hərəkatının sədri olaraq təsisat çərçivəsində parlament, gənclər və qadınlar platformalarının yaradılması təşəbbüsləri ilə çıxış edib. Prezident İlham Əliyev bildirdi ki, qoşulma hərəkatının yaradılmasının müstəmləkəçiyə qarşı mübarizənin təməl prinsiplərindən və fəaliyyət istiqamətlərindən biri olduğunu nəzərə alaraq, Azərbaycan neokolonializmə qarşı mübarizəni də prioritet istiqamətlərdən biri kimi müəyyənləşdirib və bu prosesə öz dəstəyini verib. Bakı təşəbbüs qrupunun 2023-cü ildə həm Bakıda, həm də BMT-nin Cenevrə ofisində neokolonializm mövzusunda vacib tədbirlər keçirdiyini qeyd edən Azərbaycan prezidenti vurğuladı ki, müstəmləkəçi ölkələr Afrikada, Asiyada, Latin Amerikasında müstəmləkə altında saxladığı xalqlardan və dövlətlərdən ən azı üzr istəməlidirlər. Dövlətimizin başçısı onu da əlavə etdi ki, müstəmləkəçiliyin forması dəyişsə də mahiyyəti dəyişməyib və onu müxtəlif formalarda saxlayıb. Beynəlxalq institutlara üzv olduqlarından sui-istifadə edərək müstəmləkəçi imperiyaların müstəmləkə altına saldıqları ölkələrdə törətdikləri cinayətləri ört-basdır etməyə çalışdıqlarını deyən dövlətimizin başçısı bu cinayətlərin dünya ictimaiyyətinə daha geniş çatdırılmasının zərurliyini vurğuladı. Prezident İlham Əliyev Sierra Leone prezidentini bu il Bakıda keçiriləcək COP29 tədbirinə dəvət etdi. Görüşdə iqtisadiyyat, kənd təsərrüfatı, investisiya, insan kapitalının inkişafı, mədəniyyət, elm və təhsil sahələrində əməkdaşlıq və qarşılıqlı maraq doğuran digər məsələlərlə bağlı fikir mübadiləsi aparıldı. Yaxşı idarəçilik sayəsində təcrübə mübadiləsi, bu xüsusda asan xidmət təcrübəsi qeyd edildi. Azərbaycanın bu sahədə təcrübəsini bölüşməyə hazır olduğu bildirildi. Yanvarın 18-də Prezident İlham Əliyev Senegal Respublikasının ölkəmizə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Şeyx Qeyenin etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Dövlətimizin başçısı səfirlə söhbət etdi. Səfir Senegal prezidentinin qardaş salamlarını dövlətimizin başçısına çatdırdı. Qeyd etdi ki, Senegal prezidenti ölkələrimiz arasında ikitərəfli münasibətlərin inkişaf etdirilməsi əzmindədir. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Senegalın dövlət başçısına çatdırmağı xahiş etdi.
Görüşdə ölkələrimiz arasında əlaqələrin həm iki tərəfli əsasda, həm də beynəlxalq təşkilatlar çərçivəsində inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıldı. İki tərəfli münasibətlərimizin uğurla inkişaf etdiyi bildirildi. İndiyədək Azərbaycanla Senegalın BMT və qoşulmama hərəkatı çərçivəsində bir-birinə göstərdiyi daimi dəstək müsbət amil kimi qeyd edildi. Prezident İlham Əliyev gələcəkdə də BMT və qoşulmama hərəkatı çərçivəsində əməkdaşlığın davam etdiriləcəyinə ümidvar olduğunu bildirdi. Ölkələrimiz arasında ali səviyyədə aparılan diplomatik yazışmalar və beynəlxalq milli günlərdə qarşılıqlı təbriklər yüksək qiymətləndirildi. 4 il ərzində Azərbaycanın qoşulmama hərəkatına sədrlik etdiyini vurğulayan Prezident İlham Əliyev ölkəmizin təşkilata sədrliyinin daha bir il uzadılmasına Senegalın da dəstək verdiyini qeyd edərək buna görə bir daha minnətdarlığını ifadə etdi. Senegalın səfiri ölkəmizin bu hərəkata uğurlu sədrliyi münasibəti ilə təbriklərini çatdırdı. İki tərəfli əməkdaşlığa toxunan Prezident İlham Əliyev siyasi əlaqələrin daha da inkişaf etdirilməsi və iqtisadi ticarət sahəsində imkanların araşdırılmasının zəruriliyini vurğuladı. Dövlətimizin başçısı səfirin Azərbaycanda keçirəcəyi rəsmi görüşlərin və onun fəaliyyətinin əməkdaşlığın daha da genişlənməsi işinə xidmət edəcəyinə ümidvar olduğunu bildirdi. Görüşdə ölkələrimiz arasında iki tərəfli əməkdaşlığın inkişaf etdirilməsi üçün geniş perspektivlərin olduğu qeyd edildi. Siyasi, iqtisadi, ticari, mədəni, humanitar və təhlükəsizlik sahələrində əməkdaşlıq məsələlərinə toxunuldu. Səfir Senegalda da neft aşkarlandığını bildirərək, ölkəsinin neft hasil edən dövlətlər sırasına qoşulduğunu və bu xüsusda Azərbaycanın təcrübəsinin Senegal üçün çox maraqlı olduğunu vurğuladı. Dövlətimizin başçısı Azərbaycanın neft və enerji sahəsində fəaliyyət göstərən ali təhsil müəssisələrində Senegaldan olan tələbələrin təhsil almaları imkanlarını da qeyd etdi. Ölkəmizin bu il COP29-a ev sahibliyi edəcəyini deyən Azərbaycan prezidenti Senegalın dövlət başçısını bu tədbirə dəvət etdi. Prezident İlham Əliyev yanvarın 18-də eyni zamanda Amerika Birləşmiş Ştatlarının ölkəmizə yeni təyin olmuş fövqəladə və səlahiyyətli səfiri Mark Libby'nin etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Dövlətimizin başçısı səfirlə söhbət etdi. Azərbaycan prezidenti səfiri yeni təyinatı münasibəti ilə təbrik etdi, ona fəaliyyətində uğurlar arzuladı. Səfir iki tərəfli əlaqələrin inkişafı üçün səylərini əsirgəməyəcəyini bildirdi. Görüşdə Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında müxtəlif sahələrdə münasibətlərin perspektivlərinə, həmçinin beynəlxalq və regional məsələlərə dair fikir mübadiləsi aparıldı. İqtisadi enerji sahələrində və iki ölkənin biznes dairələri arasında əməkdaşlıq məsələlərinə toxunuldu. Söhbət zamanı Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması və sülh gündəliyi barədə fikir mübadiləsi aparıldı. Amerika Birləşmiş Ştatları səfiri COP29-un bu il Azərbaycanda keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. Görüşdə COP29 çərçivəsində Azərbaycanla ABŞ arasında iqlim dəyişikliyi mövzusunda əməkdaşlıq imkanlarına da toxunuldu. Mərkəzi Seçki Komissiyasının iclasında növbədən kənar prezident seçkilərlə bağlı 3 namizədin vəkil edilmiş şəxsləri qeydə alınıb. Bəzi dairə seçki komissiyalarının tərkibində dəyişiklik olunub. Komissiyanın sədri Məzahir Pənahovu bildirib ki, növbədən kənar prezident seçkilərində səs vermə günü exit poll keçirmək üçün 3 müraciət olub. Belə ki, vətəndaşların əmək hüquqlarını müdafiə liqası, Amerika Birləşmiş Ştatlarının təşkilatı ilə birgə Rəy Monitoring Mərkəzi və Sosioloji Tədqiqatlar Mərkəzi fevralın 7-sində exit poll keçirmək niyyətindədir. İclasda qeydiyyatdan keçən müşahidəçilərin sayı açıqlanıb. 25.841, yəni bugün olan məlumat müşahidəçi akreditasiyadan keçibdir. Bunlardan 153 nəfəri beynəlxalq müşahidəçilərdir. Bunlar 37 ölkədən 31 təşkilatı təmsil edirlər. Ölkə üzrə müşahidə aparmaq üçün Mərkəzi Seçki Komissiyasında 2832 nəfər müşahidəçi akreditasiyadan keçibdir. Dairə seçki komissiyalarında isə konkret dairə ərazisində müşahidə aparmaq üçün 22.856 nəfər demək müşahidəçi akreditasiyadan keçibdir. Elə havanın soyuması ilə bəzi xəstəliklərə yoluxma artıb son vaxtlar və
boğaz, oynaq ağrısı, burun tutulması kimi simptomlarla müşahidə edilən xəstəliklər yayılıb. Hətta bəzi xəstələrdə iyi bilmə, dad bilmənin itirilməsi də müşahidə olunur və məsələ ilə bağlı təbibdən bildiriblər ki, xəstələr bunun COVID-19 virusunun yeni variantlarından biri olduğunu düşünərək təşviş keçirirlər. Amma buna heç bir əsas yoxdur. Hər il olduğu kimi bu ildə payız-qış mövsümündə havanın soyuması ilə əlaqədar yayılan virus mövsümü xəstəlikdir. İrandan keçməklə Şərqi Zəngəzur İqtisadi rayonu ilə Naxçıvan arasında yeni kommunikasiya bağlantılarının yaradılması istiqamətində işlər davam edir. Araz çayı üzərində tikilən yol və körpü tranzit yük daşımalarını artımına və gediş-gəlişin asanlaşdırılmasına xidmət göstərəcək. Horadiz Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolunun İranla bağlantı yolu və Araz çayı üzərində körpü layihəsi 111,8 kilometrdən ayrılır. Yolda süni qurğuların və torpaq yatağının tikintisi davam etdirilir. Layihə çərçivəsində Araz çayı üzərində uzunluğu 374, eni isə 27,6 metr təşkil edəcək avtomobil körpüsünün inşasına da start verilib. 4 hərəkət, 2 təhlükəsizlik və ayrıcı zolaqlardan ibarət olmaqla hər bir istiqamət üzrə körpü üzərində piyada səkilərinin inşası da nəzərdə tutulub. Hazırda ərazidə körpünün dayaq svaylarının vurulması və svay başlıqlarının qurulması işləri görülür. Körpü iki ölkə ərazisindən keçən tranzit yük daşımalarının artmasına, Naxçıvana gediş-gəlişin asanlaşdırılmasına xidmət edəcək. Körpünün gündəlik buraxılış qabiliyyəti 1100 ədəd yük nəqliyyat vasitəsi təşkil edəcək. Nübar Rızayeva, Könül Məmmədova, ASTV Xəbər. Azərbaycanla normallaşma istiqamətində irəliləyişin olmaması İrəvanın mövqeyindən qaynaqlanır. Bundan başqa, Azərbaycan sülh müqaviləsini Rusiyada imzalamağa hazırdır. Ermənistanın mövqeyi bəlli deyil. Bu fikirləri Rusiya Xarici İşlər Naziri Sergey Lavrov keçirdiyi illik mətbuat konferansında deyib. Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayev də mətbuat konferansında olub. 350-dən çox mətbuat nümayəndəsinin akreditə olduğu mətbuat konferansında 190-a yaxın Rusiyalı və 170-ədək xarici jurnalist iştirak edirdi. Həm daxili, həm də xarici siyasətə dair sualları cavablandıran Rusiyanın xarici işlər naziri bizim üçün prioritet olan məsələyə də ölkəsinin mövqeyini açıqladı. Lavrov qeyd etdi ki, Ermənistandan keçərək Azərbaycanla Naxçıvanı birləşdirəcək marşruta alternativ yoxdur. Lavrov bu marşrutun açılmasına nəyin mane olmasını bilmədiyini də söylədi. Premyer-ministr Paşinyan где-то сказал, что Ermənistan baş naziri Paşinyan çıxışında Zəngəzur dəhlizinin qətiyyətlə əleyhinə olduğunu bəyan edib. Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üçtərəfli bəyanatında qeyd olunub ki, regionda bütün kommunikasiyalar açılır və Ermənistan tərəfi Azərbaycanla Naxçıvan arasında kommunikasiyanın açılması öhdəliyini öz üzərinə götürüb və razılaşmaya görə həmin kommunikasiyanın təhlükəsizliyini Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd qoşunları təmin etməlidir. Əldə olunan razılaşmalardan sonra imtina etmək bugün nadir hal deyil. Bu marşrutun açılmasına nə mane olur, mən bilmirəm. Rusiya Xarici İşlər Naziri Paşinyanın Azərbaycandan Naxçıvana İranın təqdim etdiyi şərtlərlə marşrut təqdim etməyə razı olması ilə bağlı bəyanatına da münasibət bildirdi. Qeyd etdi ki, bu iki marşrutu müqayisə etmək məntiqsizdir. Lavrov Azərbaycanla Naxçıvana əlaqələndirəcək dəhlizin açılmasına mane olmaqda Ermənistanın qərbli dostlarını ittiham etdi. Bununla belə o marşrutun bərpasına alternativin olmadığını vurğuladı. Оценки важности тех трехсторонних 2020-2022-ci illərdə imzalanan üçtərəfli razılaşmaların qiymətləndirilməsinin vacibliyindən utanmaq lazım deyil. Ermənistan üçün bu marşrutun açılması kimi praktik, sərfəli bir şeyin hələ də kağız üzərində qalması çox kədərlidir. Yəqin kimsə bu barədə İrəvana məsləhət verir. Avropa Birliyi, Fransa, Almanya və Amerika Birləşmiş Ştatları nə vaxt ki başa düşdü, Ermənistan-Azərbaycan prosesi nəticə verir. Kommunikasiyaların açılması, sərhədlərin delimitasiyası, sülh müqaviləsinin hazırlanması ilə bağlı nəticələr var. Dərhal dəvətsiz bu proseslərə daxil oldular və spoiler rolunu oynadılar.
Sergey Lavrov həmçinin xatırladıb ki, Praqada keçirilən samitdə Ermənistan və Azərbaycan qarşılıqlı olaraq bir-birlərinin ərazi bütövlüyünü tanıyıb və 1991-ci ilin Almatı bəyannaməsinə istinad olunan sənədi imzalayıb və həmin bəyannaməyə istinad olunan sənədin imzalanması o anlama gəlir ki, Ermənistan Qarabağın Azərbaycan ərazisi olduğunu tanıyıb. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva. Pakistan İran sərhədində vəziyyət gərgin olaraq qalır. Pakistanın İrana cavab zərbələri endirməsi eskalasiyanı biraz da artırıb, mülki əhali arasında itkilər İranın qəzəbinə səbəb olub. Sərhədə qoşun yeridilməsi ilə bağlı xəbərlər də var. Səhər saatlarında antiterror əməliyyatı keçirən Pakistan Silahlı Qüvvələri İranın Sistan və Bəlucistan əyalətindəki terrorçuların sığınacaqlarına zərbələr indirib. Pakistan Xarici İşlər Nazirliyinin məlumatına görə əməliyyat nəticəsində bir neçə terrorçu məhv edilib. İran tərəfi isə Sistan və Bəlucistan əyaləti yaxınlığında baş verən partlayışlarda 9 nəfərin həlak olduğunu açıqlayıb. Partlayış qurbanları arasında 3 qadın və 4 uşağın olduğu vurgulanır. İranın Xarici İşlər Nazirliyi Pakistanın hücumunu pisləyib. Pakistanın Tehrandakı müvəqqəti işlər vəkili aviazərbələrlə əlaqədar izahat vermək üçün İranın Xarici İşlər Nazirliyinə çağırılıb. Rəsmi İslamabad isə baş verənlərdə Tehranı ittiham edir. Elə Pakistan əhalisi də ölkə ordusunun yanında olduğunu deyir. İran dünən hücum edibsə, Pakistan cavab verməli idi. Yaxşı ki, cavab verdik. Amma mən hesab edirəm ki, bundan sonra vəziyyət daha da pisləşməməlidir. Mənə elə gəlir ki, bütün bunların arxasında Amerika dayanır. Amerika hamını Pakistana hücuma təhrik etməyə çalışır. Lakin onlar bizə zərər verə bilməzlər. İran Pakistana bunu etməməli idi. Hər ikisi müsəlman ölkəsidir. Müsəlman ölkələrinin bir-birinə hücum etməsi düzgün deyil. Əgər İran birinci hücuma keçibsə və bugün ordumuz İranın zərbələrinə cavab veribsə, mən ordumuzun yanındayım və bütün ölkə onlarla birlikdədir. Bizim çox gözəl ordumuz var və onlar məhz bunu etməli idi. Heç bir peşmanlıq hiss etmirik. Yeri gəlmişkən, Pakistan Silahlı Qüvvələri son dərəcə yüksək döyüş hazırlığı vəziyyətindədir və İranın istənilən təxribatına qəti cavab verəcək. Bu barədə Reuters Pakistan Təhlükəsizlik Qüvvələrindəki mənbələrinə istinadən məlumat yayıb. Yerli media bildirir ki, Pakistan ordusu İranla sərhəddə zirehli texnikanın sayını artırır. İran da öz növbəsində ballistik raket qurğuları və ağır artilleriya qurğularını Pakistanla sərhədə yığır. İranla yaranmış gərginliyə görə Pakistan müvəqqəti hökumətinin baş naziri Davosda keçirilən Dünya İqtisadi Forumunu təciri tərk edərək ölkəsinə qayıtmaq qərarına gəlib. Bu barədə Pakistan Xarici İşlər Nazirliyi açıqlama verib. Ekspertlər hesab edirlər ki, iki ölkə arasında birbaşa hərbi toqquşma ehtimalı azdır. Həm Pakistan, həm də İran Çin üçün mühüm tərəfdaşdır. Birincisi, regionda Hindistana qarşı qüvvə kimi, ikincisi, enerji resurslarının tədarükçüsü kimi. Analitiklərin fikrincə, Pekin münaqişənin genişlənməsinin qarşısını almağa çalışacaq. Bu arada Çin artıq vasitəçilik təklif edib. Çin həmişə ölkələr arasında münasibətlərin Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin məqsəd və prinsiplərinə və beynəlxalq hüquqa uyğun idarə olunmasını, bütün ölkələrin suverenliyi, müstəqilliyi və ərazi bütövlüyünə səmərəli şəkildə hörmət edilməli olduğunu müdafiə edib. Biz İran və Pakistanı yaxın qonşu və əsas İslam ölkələri hesab edirik. Ümid edirik ki, hər iki tərəf sakit və təmkinli davranaraq gərginliyin artmasının qarşısını ala bilər. Hər iki tərəf istəsə, biz gərginliyin azaldılmasında konstruktiv rol oynamağa hazırıq. Xavər Əliyeva, Dilnavaz Məmmədova, Fərda Abbasova, ATV Xəbər. Hər zaman etiraz aksiyalarının qarşısına alan Fransa polisi bu dəfə özü nümayişə çıxıb. Bu il Parisdə keçiriləcək yay olimpiya oyunlarında təhlükəsizliyi təmin edəcək polis əməkdaşları daha yüksək maaş tələb edir. Onlar bayram günləri və tətil zamanı işləməli olacaqlarına görə 2000 avroya qədər təzminat tələb edirlər. Müzik
Qəzada müharibənin 105-ci günüdür. Həmasa qarşı hərbi əməliyyatları davam etdirən İsrail ordusu növbəti dəfə Rəfah şəhərinə raket zərbələri indirib. Evlərdən birinə düşən raket çoxsaylı insan təlafatına səbəb olub. İsrailin baş qərargah rəisi isə qarşıdan gələn aylarda müharibə alovunun Livana keçəcəyini də gizlətmir. Qəzada növbəti faciə yaşanıb. İsrail ordusunun Rəfah şəhərində yaşayış evini atəşə tutması nəticəsində 20 nəfər həlak olub. Ərəb mediasının məlumatına görə ölənlər arasında qadınlar və uşaqlar da var. Bundan əlavə, İsrail qüvvələrinin Qəzanın qərbində bir neçə rayonu intensiv artilleriya atəşinə tutduğu bildirilir. Partlayışlar nəticəsində nüfuzlu İsrail Universiteti də yerlə bir olub. Səhiyyə rəsmilərinin sözlərinə görə, Qəza zolağında keçirilən hərbi əməliyyatlarda son sutqada azı 175 fələstinli həlak olub. 326 mülki şəxs yaralanıb. Lakin yaralılarla dolub daşan xəstəxanalarda dərman və yer çatışmazlığı xəsarət alanların da xilas edilməsini olduqca çətinləşdirir. Qəzza ilə yanaşı İsrail-Livan sərhəddində də silah səsləri səngimir. İsrail ordusu Livan ərazisində Hizbullaha məxsus obyektlərə növbəti dəfə raket zərbələri indirib. İsrail Silahlı Qüvvələrinin baş qərargah rəisi Herzi Halevi müharibənin yaxın vaxtlarda Livana keçəcəyini istisna etməyib. Hərbi təlimin keçirildiyi əraziyə baş çəkən general-leytinant əskərləri Hizbullahla total müharibəyə hazır olmağa çağırıb. Şimalda müharibənin nə vaxt başlayacağını bilmirəm, ancaq sizə onu deyə bilərəm ki, bu müharibənin qarşıdakı aylarda baş vermə ehtimalı keçmişdəkilərdən daha güclüdür. Qalır ciddi təlim keçmək, döyüş ruhunu yüksək tutmaq, lazım gəldikdə var gücümüzlə irəliləmək. Hizbullahın hücumları ilə əlaqədar İsrailin şimalında məskunlaşmış 100 mindən çox mülki şəxs daha təhlükəsiz ərazilərə təxliyə olunub. Həmasın oktyabrın 7-sində gözlənilmədən İsrailə hücum etməsindən sonra Livanla sərhəddə də təhlükəsizlik tədbirləri gücləndirilib. Xəzər Əbüləliyev, Əntiqə Fərəcova, ASTV Xəbər. Məlum olduğu kimi bu ilin noyabrında Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri keçiriləcək. Demokratlar partiyasından olan hazırki dövlət başçısı Joe Biden ötən ilin aprelində Ali Kürsü uğrunda yenidən mübarizə aparacağını açıqlayıb. Onun sələfi Donald Trump da seçki qabağı kampaniyaya qoşulub və Biden'i tənqidlərlə gülüş obyektinə çevirib. Respublikaçılar partiyasından prezidentliyə namizədi uğrunda mübarizədə məhz Trump'ın reytingi yüksək qiymətləndirilir. Avropa İttifaqı isə onun mümkün qələbəsindən narahatdır. Donald Trump hakimiyyətdə olduğu illəri ölkə tarixinin ən möhtəşəm dövrü kimi səciyyələndirir. Tərəfdarları qarşısında çıxış edən Trump, ölkəyə rəhbərlik etdiyi dövrdə iqtisadiyyatın yüksək templə inkişaf etdiyini, vətəndaşların həyat şəraitinin daha yaxşı olduğunu vurğulayıb. Ölkənin hazırki vəziyyətindən danışarkən isə Trump Joe Biden'in ünvanına sərt tənqidlər səsləndirib. Birləşmiş Ştatların 1929-39-cu illərdə Böyük Depressiya dövründə olduğu kimi iqtisadi böhranla üzləşə biləcəyindən narahatlığını ifadə edən Donald Trump bunun baş verməməsi üçün respublikaçılara çağırış edib. Respublikaçılar partiyasının bir araya gəlmək, birləşmək vaxtıdır. Biz ölkəmizin tarixində ən pis prezident olan Joe Biden'i məğlub etmək üçün birləşməli, bütün resurslarımızı, enerjimizi və səylərimizi birləşdirməliyik. Donald Trump Joe Biden'a kiçik bir müəssisənin belə idarəçiliyini etibar etmədiyini bildirib. Əgər sizin kiçik bir dükanınız, məsələn, şirniyyat dükanınız olsaydı, siz onun idarəçiliyini Joe Biden'ə həvalə edərdinizmi? Cavab belə olar, əsla. Halbuki bu şəxs ölkəyə rəhbərliyə edir. Avropa İttifaqı isə Donald Trump'ın Ağ Evə mümkün qayıdışının bir sıra problemlərə yol açacağından narahatdır. Ticarət müharibəsinin yenidən gündəmə gəlməsi və Ukraynaya dəstəyin azalması Trump qalib gələcəyi təqdirdə Avropa İttifaqının üzləşəcəyi məsələlərin cəmi bir neçəsidir. Hazırda Avropa İttifaqı Şurasına sədrlik edən Belçikanın baş naziri Alexander De Croo hesab edir ki, sabiq prezident yenidən seçilsə, blok ən böyük müttəfiqlərindən birini itirə bilər.
Donald Trump'ın hakimiyyətə qayıdışı Biden administrasiyası dövründəki 4 illik nisbi sakitliyindən sonra Avropa İttifaqı ilə Amerika Birləşmiş Ştatları arasında yeni ticaret müharibəsinin başlaması anlamına gələ bilər. Xatırladaq ki, Trump'ın prezidentliyi Avropa İttifaqından bir sıra məhsullara gömrük rüsumunun tətbiqi ilə yadda qalmışdı. Belə ki, o vaxtki Ağ Ev rəhbəri polad idxalına 25, alüminium idxalına isə 10% rüsum tətbiq etmişdi. Lakin ticaret Avropa İttifaqının narahat olduğu yeganə məsələ deyil. Amerika Birləşmiş Ştatları Rusiya-Ukrayna müharibəsi başlayandan Ukraynanın ən böyük donoru oldu. İndi isə Vaşinqtonda Kiyevə əlavə vəsaitin ayrılması ilə bağlı fikir ayrılığı var. Brüssel ehtiyat edir ki, Trump yenidən seçilsə, rəsmi Vaşinqtonun strateji müttəfiq kimi etibarlılığı azala bilər. Kiyevə yardım sözsüz ki, 2024-cü il seçki kampaniyası çərçivəsində diqqət çəkən məsələlərdən biri olacaq. Lakin seçki qabağı kampaniya hələ yeni başlayıb və həll edici mərhələyə qədər çox şey dəyişə bilər. Fərdə Abbasova, AzTV Xəbər. Türkiyənin Qars vilayətində donmuş göl maraqlı bir şouya səhnə olub. Gölün üzərində kanki sürülüb, rəqs edilib. 38 nəfərdən ibarət qrup İstanbuldan bölgəyə gələrək turistlərə unudulmaz anlar yaşadıblar. Mənfi 10 dərəcədə paltarlarını dəyişib figurlu kanki sürmə nümayişi. Bura Qars-Ərdahan vilayətləri arasındakı Çıldır gölüdür. Ərdahan Üniversitetinin elmi işçisi Volkan Özkanın dəvəti ilə məşqçi və idmançılardan ibarət 38 nəfərli komanda İstanbuldan bölgəyə gəlib. İdmançılar ilk olaraq gölün donmuş səthini qardan təmizləyərək özlərinə yer açıblar. Daha sonra şaxtalı havada xüsusi geyimlərdə figurlu kanki sürmə nümayişi başlayıb. Kanki ilə buz rəqsi şousunu bölgədə olan turistlər maraqla izləyiblər. Sosyal medyada sürekli gördüğümüz videolarda maalesef ki hep yurt dışı videoları popüler oluyor. İlla ki siz de karşılaşmışsınızdır. İsviçre'de, Danimarka'da, işte Avrupa'da, Amerika'da, her yerde, Kanada'da ciddi anlamda donmuş gölde kayma popüler bir hale geldi. Muazzam bir atmosfer. Doğa ortamı zaten. Doğal olduğu için ekstra güzel hissediyoruz. Məşqçi Karakaş deyir. Keçən il 10 nəfərli komanda ilə bölgəyə gəliblər. Bu il isə komanda üzvlərinin sayı 38-ə çatıb. İdmançılardan Kumsal Belin ilk dəfə təbii buz üzərində təcrübə keçdiyini bildirir. O, Çıldır gölündəki bu mənzərəni sosial mediada görüb. Her zaman deneyimlemek istedim yani. Çok merak ediyordum nasıl bir atmosfer olduğunu ve çok beğendim. Bugün ilk kez bana nasip oldu burayı görmek. Normal buzlardan bir tık daha farklı. Normal buzlar daha düz, daha nasıl desem kayması kolay oluyor. Burası orijinalinde bir göl olduğu için kayması bir tık daha zor. Karları vesaire küremek zoruna kaldık. Ama ben bu doğal ortamı çok daha fazla sevdim gerçekten. Kanki sürmə idmançılarından olan İpek İşken de komanda olarak Çıldır Gölü'nde hoş gün keçirdiklerini deyir. Çok güzel, özgür hissettiriyor. Açık havada olmak, gökyüzünün altında kaymak çok harika hissettiriyor. Doğal buz üzerinde kaymak biraz daha zorlayıcı. Aslında normalde antrenman yaptığımız pistlere nazaran ama dediğim gibi gökyüzünün altında kaymak bu his çok paha biçilemez. İlkin Ali, AzTV Xəbər. 055-11-1956 AzTV Xəbərin qaynar xəttidir. Zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə də bizə məlumat verə bilərsiniz. WhatsApp və Telegram hesabımız 24 saat aktivdir. Saatın əsas xəbərlərini təqdim etdik. Görüşmə ümidi ilə. Sağ olun, sağlıqla qalın.